Bugün Xətai rayon 31 saylı seçki dairəsindən deputatlığa namizəd Rauf Arifoğlunun seçki qərargahında ölkənin tanınmış media kapitanlarının iştirakı ilə media və seçkilər mövzusunda dəyirmi masa keçirilib. Tədbiri giriş sözü ilə açan Rauf Arifoğlunun seçki qərargahının rəhbəri Çingiz Özgür media kapitanlarına müraciət edərək onlardan Xətai 31 saylı seçki dairəsində orada yaşayan əhalinin problemlərinə xüsusi həssaslıqla yanaşmalarını xahiş edib. Daha sonra redaktorlar çıxış edərək həm Milli Məclisdə media nümayəndələrinin təmsil olunmasının önəmini vurğulayıblar, həm də bundan sonra Xətai sakinlərinin problemlərinə böyük bir media ordusunun iki qat həssaslıqla yanaşacağının anonsunu veriblər. Mətbuat Şurasının sədri Əflatun Amaşov bugünə qədər Yeni Musavatın bir media orqanı olaraq həll etdiyi problemlər barədə danışıb. Yeni Musavatın yazdığını hər kəs oxuyur deyən Mətbuat Şurasının sədri parlamentdə medianın gücünü də xüsusilə vurğulayıb. O, eyni zamanda medianın təbliğat prosesində düzgün istiqamətlənməsinin də vacibliyinə toxunub. Rauf Arifoğlu isə həmkarlarına son durum barədə məlumat verərək rəqiblərinin ona qarşı istifadə etdiyi çirkin texnologiyalardan bəhs edib. O, rəqibinin yaratdığı klon namizəd haqqında həmkarlarını bilgiləndirdikdən sonra onlardan bu dairəni xüsusi nəzarətə götürmələri ilə bağlı xahiş edib. Tədbirdə çıxış edən media kapitanları isə bundan sonra 35 saylı Xətai seçki dairəsini xüsusi nəzarətə götürəcəklərini, seçki prosesinə, eləcə də orada yaşayan əhalinin problemlərinə maksimum həssaslıqla yanaşacaqlarını bildiriblər.